ATƏT-in Minsk qrupu Ermənistan, Azərbaycan, Dağlıq Qarabağ münaqişəsinin həllini tapmaqdan daha çox bu problemin həllini dondurur. Bu sözləri Azərtaca müsahibəsində Fransa Senatının Azərbaycanda səfərdə olan üzvü xanım Natali Gule deyib. Fransalı senator bildirib, uzun illərdən bəri Dağlıq Qarabağ münaqişəsi ilə bağlı heç bir irəliləyişin olmaması təəssüf doğurur. Bu isə münaqişənin əlinin dondurulmasıdır. Natali Gule vurğulayıb ki, ərazisi işğal edilmiş çoxsaylı qaçqın və məcburi köçkünləri olan ölkəni dəstəkləmək lazımdır. Qafqazın bu hissəsinə lazımi əhəmiyyət vermək, etibarlı tərəfdaş olan Azərbaycanın bu probleminin həllinə kömək etmək vaxtıdır. Heydər Əliyev fondunun fəaliyyəti ilə bağlı Natali Gule bildirib ki, bu fond 10 ildir ki, əsl mədəni strategiya həyata keçirir. Senator deyib ki, mən daha çox ölkələrarası mübadilələrin möhkəmlənməsi üçün çalışıram. Azərbaycan öz mədəniyyətini, tarixini uğurla təbliğ edir. Mən öz departamentimdə bir çox tədbirlər həyata keçirmişəm. Azərbaycan ilə Fransa arasında ilk qardaşlaşmış şəhər də məhz mənim senator olduğum departamentdə yerləşir. Heydər Əliyev fondu Fransada abidələrin, məscidlərin bərpasına kömək göstərir. Natali Gule xüsusi vurğulayıb ki, istər şərqdə, istərsə də qərbdə Azərbaycan qadınlara seçib-seçilmək hüququ verən ilk müsəlman ölkəsidir. Bu faktın özü Azərbaycanda demokratik dəyərlərin qədim tarixi olduğunu göstərir. Şahla Ağalarova, Abbasəli Yadigarova, Aygün Həsənova, Ümmət Məmmədov, Azərtaç.